Cəmiyyəti və insanı manipulə eləməyin. Qadın və kişi eyni deyil. Çünki qadın və kişi ana bətni zamanı, ana bətnində olduqları zaman hormonların təsiri altında beyinləri formalaşır. Qadında estrogen hormonunun təsiri altında qadın beyni, kişidə isə kişi hormonunun təsiri altında kişi beyni formalaşır. Və bu dövrlərdir, əsrlərdir, təbiət, insanlıq var olduğu gündən belədir. Qadının qadınlıq xüsusiyyətlərinə yatqınlığı vardır, kişinin isə kişi. Qadın doğar, qadın böyüdər, qadın ailənin qayğısına qalar, kişi isə ailəni qoruyar, evə çörək gətirər və yaxud da digər şeylər. Təbii ki, bu qadının və kişinin eyni peşə sahibi olmaması anlamına gəlmir. Hər ikisi hər peşəni və yaxud da bir çox şeyi birlikdə görə bilərlər. Amma yenə dediyim kimi, bu onların bir canlı olduğu, eyni canlı olduğu anlamına gəlməz. Qadının öz funksiyaları var və bu funksiyaları manipulə edərək qadını kişiləşdirməyə, kişiləri isə qadınlaşdırmağa çalışmayın. Çünki siz nə qədər özünüzü yorarsanız yorun, təbiətin stabil, konkret qanunları var və bu qanunlar əhatəsində də idarə olunacaqdır bundan sonra. Qadın doğar, qadın həyatı davam elətdirər, kişi isə bu davam prosesində qadının yanında olar. Lütfən insanların beynini qarışdırmayın, kişiləri qadınlaşdırmayın, qadınları isə kişiləşdirməyin.